Muxtar Respublikada davamlı iqtisadi inkişafın təmin olunması nəticəsində axıl vətəndaşlara göstərilən sosial xidmətlər təkmilləşdirilib, onların cəmiyyət inteqrasiyası üçün hər tərəfli şərait yaradılıb. Bu məqsədlə sosial könüllülər Naxçıvan şəhərində yaşayan tənha ahıllara baş çəkiblər. Muxtar Respublikada əmək qabiliyyətli yaxın qohumu ilə eyni yaşayış məntəqəsində yaşamayan və kənar şəxsin qulluğuna ehtiyacı olan tənhahlılar müəyyənləşdirilərək sosial xidmətə qəbul olunur. Onlara evlərində sosial məişət xidməti göstərilir. Bu tədbirlərin davamı olaraq Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və Naxçıvan Muxtar Respublikası Gənclər Fondunun birgə təşkilatçılığı ilə Naxçıvan şəhərində sosial xidmət göstərilən tənhahlıların evlərinə sosial könüllülərin ziyarətləri təşkil olunub. Könüllülər tənha ahıllar Gülab Əliyeva, Səkinə Adgözəlova və Dilarə Səfərovanın evlərində olub. Onlarla bircə vaxt keçirib məişət işlərində köməklik göstəriblər. Ahıl vətəndaşlar onlara göstərilən diqqət və qayğıya görə minnətdarlıqlarını bildiriblər. Adilə Səfərova, Rəşad Hüseynov, xəbərlər.